Formula 1 həyəcanı əslində buradan başlayır, simulyatorlardan və kartingdən. Siz Formula 1 üzrə Azərbaycan Grand Prix-sinin ən maraqlı hissəsindəsiniz. Söhbət Grand Prix-nin əyləncə zonasından gedir, game zonasından gedir. Burada təkcə əyləncə sözündən də yetinmək mümkün deyil. Çünki əyləncə dediyimiz təkcə musiqidən və əyləncədən ibarət deyil burada. Həm də simulyatorlar maariflənmə xarakteri daşıyır. Məhz burada az yaşlı uşaqlar əsasən Formula 1-in ibtidai biliklərinə yiyələnirlər. Biraz öncə göstərdiyimiz, operatorımız Azərin daha doğrusu göstərdiyi məhz simulyatorlar idi ki, həmin simulyatorlarda uşaqlar Formula 1-in sirlərinə agah olmuş olurlar. Bizdən sağda isə əyləncədə daha doğrusu istirahat zonasıdır. Azarkeşlər burada sərbəst yürüşlər arası fasilədən istifadə edib əylənmələrinə baxırlar. Kimi belə deyək, burada satılan şirələrdən, təamlardan dadır, kimi evdən özündən gətirdiyi təamlardan piknik kimi burada oturur və dadır və sərbəst yürüşlər arası vaxtdan, saat yarımlıq vaxtdan səmərəli istifadə etmiş olur. Çünki saat 5-də ikinci sərbəst yürüşə start veriləcək. Birinci sərbəst yürüş təxirə salındı, səbəb trasdakı lüklardan birinin çıxması oldu. Bildiyimiz kimi George Russell'ın trekdə olduğu müddətdə bolidin üzərindən keçdiyi lük yerindən çıxdı və bundan sonra artıq pilotların həyatının riskə atmamaq üçün birinci sərbəst yürüş təxirə salındı və ikinci sərbəst yürüşə artıq komandalar hazırlaşırlar. Eləcə də Russell'ın bolidi düzəldilir və ikinci sərbəst yürüşdə çox böyük ümidlərlə onu da gözləyir, onu da trekdə görə biləcəyik. Hələlik isə game zone ilə gəzintimizi davam elətdirək. Gördüyünüz kimi əhali sayı həddindən artıq çoxdur. Bura gələn azarkeşlər çoxdur. Aralarında əcnəbilər var. Müxtəlif ölkələrdən, İngiltərədən gələn azarkeş sayı həddindən artıq çoxdur. Rusiyadan qonaqlar var, Türkiyədən var. Eləcə də Avropanın bir çox ölkələrindən qonaqlar gəlib. Məhz Bakının belə bir baxımlı güşəsində həzz alırlar. Həm havadan, dünən yağışlı idi bu gün, gözəl gün çıxıb və hava istirahətə mane olmur qətiyyən. Sol tərəfdə pilotların şəklinin üzərində olduğu lövhəni görürük. Həmin lövhə fanshopa yerləşdirilib və fanshopda müxtəlif komandalara aid, iştirakçı komandalara aid atributların satışı həyata keçirilir. Bu bir əslində, belə deyək, xatirədir. Bu günü yadda qalan etmək üçün məhz bu gündən bir xatirə olaraq kimi hədiyə alır, kimi özünə arzusunda olduğu formanı, yaxud futbolkanı alır ki, bu xatirə olaraq qalsın. Çünki hər ölkə bu Grand Prix-yə ev sahibliyə edə bilmir və azarkeşlər istəyir ki, məhz Azərbaycan Grand Prix-sindən iştirakçısı olduğu Grand Prix-dən xatirələrlə ayrılsın. Gördüyünüz kimi fan shopda futbolkalardan əlavə papaqlardır xüsusi, müxtəlif komandalara aiddir. Renault-un futbolkasını görürəm. Sol tərəfdə Ferrari-nin, əfsanəvi Ferrari komandasının futbolkaları var ki, bu futbolkaların həqiqi Formula 1 azarkeşlərin hər biri yararlanmaq istəyər, hər azarkeş istəyər ki, bu futbolkalardan olsun. Biraz da yaxınlaşaq bu məhsulları görmək üçün, çünki həqiqətən də hər gün rastlaşa bilməyəcəyimiz bir mənzərədir. Biz hər gün futbol formalarını tapa bilərik, bəlkə başqa idman növlərini də mümkün tapmaq, ancaq Formula 1 komandalarına aid məhsullar məhz əyləncə zonasında satılır, satışdadır, paytaxtın başqa yerində yoxdur. Yalnız bilet alan azarkeşlər gəlib burada bu məhsulları ala bilərlər, yararlana bilərlər. Arxada isə gördüyünüz kimi insanlar əyləşib, kimi söhbətləşir, kimi köhnə dostunu tapıb burada bəlkə də və gördüyünüz Apşeron tribunasının arxasında belə bir kölgələnir insanlar ikinci sərbəst yürüşü görmək üçün. Arxada isə fan zonada musiqi həvəskarlarını maraqlı orasındadır ki, milli musiqi alətlərində əcnəbi mahnıların səsləndirilməsi həqiqətən də azarkeşlərin tərəfindən böyük maraqla qarşılandı. Belə ikinci sərbəst yürüşə az qalır. İkinci sərbəst yürüşdən sonra isə artıq üçüncü sərbəst yürüşdür. O sabah baş tutacaq və üçüncü sərbəst yürüşdən sonra turistlərə də cavab verməmək olmaz bu arada, salamlaşırlar. Sabah baş tutacaq sıralama turu, daha sonra isə final mərhələsində biz kimin birinci olacağını görəcəyik. Amma dediyim kimi, bu elə bir yarışdır ki, burada həm tribunan önündə, həm arxasında möhtəşəm görüntü var. Önündəki görüntü yarışdır, adrenalindir,
arxadakı görüntü isə bu adrenalini boşaltmaq, sərbəst olmaq, daha çox əylənməkdir. Hələlik bu qədər, canlı yayımlarımıza davam elətdirəcəyik.